Sovet dövründə Azərbaycan kinosunun yaranma tarixi 1916-cı ildən hesablanırdı. Bu tarix Sovet kinosunun yaranma tarixini düz 3 il qabaqlayırdı. 1976-cı ildə Azərbaycan kinematografçıları kinomuzun 60 illik yubileyinin keçirilməsi barədə qərar qəbul edirlər. Amma Moskva bu qərara tənqid də yanaşır. Deyir ki, Azərbaycan kinosunun yaşı Sovet kinosundan çox ola bilməz. Belə olan halda Azərbaycan kinematografçıları Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibi Heydər Əliyevə müraciət edirlər. Heydər Əliyev məsələni dərhal həll edir. 1976-cı ilin dekabrında təntənəli şəkildə Azərbaycan kinosunun 60 illik yubileyi qeyd olunur. SSR-nin dörd bir tərəfindən bu mötəbər tədbirə qonaqlar dəvət olunur. Heydər Əliyev aşkaranə şəkildə üzünü Azərbaycan kinematografçılarına tutaraq deyir ki, hələ bir az da araşdırsaz görərsiniz ki, Azərbaycan kinosunun tarixi bəlkə bundan da əvvələ təsadüf edir. Bu barədə bir qədər sonra. Hələlik, xilas edilmiş Azərbaycan filmlərindən danışaq. 1969-cu ildə Eldar Quliyevin çəkdiyi Bir Canıb Şəhərində filmi Sovet ideologiyasına zidd olduğu bəhanə gətirilərək rəflərdə saxlanılırdı. Yalnız Heydər Əliyev filmə baxdıqdan sonra onun ekranlara buraxılmasına göstəriş verir. Moskvanın sərt tərəfləri qarşısında güclü iradə nümayiş etdirir. Heydər Əliyev xalqın tarixi keçmişinin ekranda əks etdirilməsini kinonun başlıca vəzifələrindən hesab edirdi. Həmin dövrə eləcə də Nəsimi Bədii filminin istehsalı daxil idi. Amma 1979-cu ildə ekranlara çıxan Babək tarixi filminin bugünkü təbirincə desək baş prodüseri elə Heydər Əliyev olmuşdu. Heydər Əliyev Babəkə Moskvanın ayırdığı vəsaitdən başqa əlavə maliyyə resursları da cəlb etdi. Üstəlik, dövlətin güc strukturları və digər qurumları da filmin istehsalında yaxından iştirak etdilər. Heydər Əliyevin dövründə Azərbaycan Sovet ekranının milli ekrana çevrilməsi prosesi başlandı. Rejissor Rasim Ocaqovun Rüstəm İbrahimbəyovun ssenarisi əsasında çəkdiyi İstintaq filminin ekrana çıxması məmur aparatının müqaviməti səbəbindən gecikirdi. Müqavimət göstərənlər filmdə korrupsiya və rüşvətxorluqda adı hallanan məmur tiplərinin prototipləri idi. Heydər Əliyevin məsələyə müdaxiləsindən sonra İstintaq filmi ekranlara buraxılır. Heydər Əliyev Moskvada SSR Nazirlər Soveti sədrinin birinci müavini təyin ediləndən sonra da Azərbaycan mədəniyyətini, xüsusilə də kinonu, 90-cı illərin əvvəllərində Azərbaycanda kino istehsalı dayanmış, studiyaların texniki bazası sıradan çıxmışdı. Üstəlik, kino sənəti incilərimiz məhv olma təhlükəsi ilə üz-üzə qalmışdı. Belə olan halda Heydər Əliyev 1994-cü ildə Dövlət Film Fondunun yaradılması barədə sərəncam verir. 1998-ci ildə MDB ölkələrində ilk dəfə olaraq məhz Azərbaycanda kinematografiya haqqında qanun qəbul olunur. İstehsalı yarımçıq qalmış özəl filmlərin dövlət hesabına tamamlanması prosesi baş verir. Və 2000-ci ildə Azərbaycan kinosunun tarixi ilə bağlı mühüm sərəncam verilir və həmin sərəncamla hər ilin avqust ayının ikisi Azərbaycan Milli Kinosu günü kimi qeyd olunmağa başlayır. Çünki Heydər Əliyev hələ 1976-cı ildə Azərbaycan kinosunun tarixi ilə bağlı öz tapşırıqlarını vermişdi və bu tapşırıqlar düz 24 il sonra elə onun öz sərəncamı ilə qüvvəyə minir. Heydər Əliyev demək olar ki, bütün Azərbaycan filmlərinə şəxsən baxır və ən düzgün qiyməti verməyə bacarırdı. Elə Azərbaycan kinosunu bugünə qədər yaşadan başlıca amil də məhz onun yaxşı tamaşaçı olmasından irəli gəlirdi.